Lənkəranda 1984-cü il təvəllüdlü Tural şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Vüsala xəsarət yetirib. Hadisə ötən ilin avqustun 12-sində gecə saat 00:15-də Lənkəran rayonu Hirkan qəsəbəsində baş verib. Tural şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı Vüsalı yumruqla bədənli nahiyəsinə vuraraq ona xəsarətlər yetirib. Hadisəni törədən Turalın barəsində Cinayət Məcəlləsinin 127.1 zərər çəkmiş şəxsin həyatı üçün təhlükəli olmayan və bu məcəllənin 126-cı maddəsində nəzərdə tutulan nəticələrə səbəb olmayan, lakin sağlamlığın uzun müddət pozulmasına səbəb olmuş və ya ümumi əmək qabiliyyətinin 1/3 hissəsindən az olmaqla əhəmiyyətli dərəcədə itirilməsi ilə nəticələnən qəsdən sağlamlığa az ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Tural ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, evlidir, bir uşaq atasıdır, heç kimlə düşmənçilik və şəxsi ədavəti yoxdur. Təsadüfən təsərrüfatla məşğul olmaqla aləmin dolanışığını təmin edirəm. Zərər çəkmiş Vüsal qonşumdur. Hadisədən əvvəl Vüsala mənimlə birlikdə çörək yeməyisini təklif etdim. Lakin Vüsal mənimlə çörək yemək istəmədiyini bildirdi. Hirkan qəsəbəsində yerləşən kafedə oturaraq çörək yeyərək içki içdim. Həmin gün saat 00:15 radələrində yaşadığım evə gedən zaman yolda qonşum Vüsalı gördüm. Vüsala yaxınlaşaraq nə səbəblə mənimlə oturub çörək yemədiyini soruşdum. Vüsal da ünvanıma naləyiq ifadələr işlətdi. Əsəbləşərək Vüsalın sinəsinə yumruq vuraraq yerə yıxdım. Vüsal yerə yıxılanda qolunun əzildiyini bildirdi. Belə olduğunu görərək oradan getdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş Vüsalın sözlərinə görə Tural onunla birlikdə kafeyə gedərək çörək yeməyi təklif edib. Mən Turalla oturmaq istəmədiyimi bildirdim. Hadisə günü saat 1 radələrində yaşadığım evə gedən zaman yolda Tural qarşıma çıxdı. Tural məni görərək onunla nə səbəbdə kafeyə gedərək çörək yemədiyimi soruşdu. Turala içki içmədiyimi dedim. Tural da üzərimə gələrək onunla çörək yeməyərək içki içmədiyim üçün mübahisə etməyə başladı. Turala uzaq durmasını bildirdim. Tural da sinə nahiyəmə yumruq vuraraq məni yerə yıxdı. Yerə yıxılan zaman sol qolum əzilərək xəsarət aldım. Olanlar barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verərək Lənkəran rayon mərkəzi xəstəxanasına getdim. Qoluma ilkin tibbi yardım göstərildi, qolumun sındığını xəstəxanada müəyyən etdilər, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Lənkəran rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Turalın barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib.